Hərbi qulluqçuların ehtiyata buraxılması ilə bağlı prosesə başlanılıb və bu mərhələli şəkildə davam edir. Müdafiə Nazirliyindən Reala bildirildi ki, bu proses prezidentin sərəncamına uyğun olaraq aparılır. Hərbiçilərin buraxılması ilkin mərhələdə sərəncamdakı kateqoriyaya aid olan şəxslərə şamil olunur. Müdafiə Nazirliyi Azərbaycan ordusunun nüfuzuna xələl gətirən və vətən müharibəsində əldə olunan zəfərə kölgə salmağa çalışan son videolara da aydınlıq gətirdi. Söhbət tütün məmulatlarının çatışmazlığından gedir. Azərbaycan silahlı qüvvələrin şəxsi heyəti üçün ərzaq payı normaları haqqında Nazirlər Kabinetinin müvafiq qərarında hərbi qulluqçuların tütün məmulatları ilə təmin edilməsi nəzərdə tutulmayıb. Bununla belə, dövlət tərəfindən olunan yardımlar arasında müxtəlif növ siqaretlər də var ki, bunlar da tütün məhsullarından istifadə edən hər bir hərbi qulluqçuya fərdi qaydada çatdırılır. Hərbi qulluqçuların sağlamlığını diqqətdə saxlamaq məqsədi ilə hərbi tibbi personal da gücləndirilmiş iş rejimində çalışır. Bu isə o deməkdir ki, işğaldan azad olunmuş ərazilərdəki hərbi qulluqçuların sağlamlığı da etibarlı əllərdədir. Azad olunmuş ərazilərimizdə stasionar hərbi tibbi məntəqələr yaradılana qədər bu tapşırığa əsasən bir neçə istiqamətdə mobil səhra hospitalları fəaliyyət göstərəcək. Qeyd edim ki, Müdafiə Nazirinin əmri ilə qısa müddət ərzində mütəxəssislərdən ibarət bir neçə komissiya hərbi birliklərdə şəxsi heyətin yerləşməsi və məişət şəraitinin yoxlanmasını həyata keçirib. Bəzi cüzi nöqsanlar müəyyən edilib və aşkar olunan bu çatışmamazlıqlar dərhal aradan qaldırılıb. Vəzifələrinin icrasına səhlənkər yanaşan, nöqsanlara yol verən bəzi vəzifəli şəxslər cəzalandırılıb və onlar barəsində müvafiq tədbirlər görülür. Müdafiə Nazirliyi işğaldan azad olunan ərazilərdəki hərbi hissələrdə lazımi şəraitin yaradılması üçün planlı işlər həyata keçirir. Xüsusilə də hərbiçilərin qidalanmasını diqqət mərkəzində saxlayır. Hərbi qulluqçular ərzaq və əşya təminatı normalarına uyğun bütün təminat növləri ilə fasiləsiz təmin olunur. Çöl şəraitində yerləşən bölmələrə əlavə çadırlar, sobalar və digər zəruri avadanlıqlar da çatdırılır. Müxtəlif istiqamətlərdə səyyar mobil hamam çamaşırxana xidmətləri təşkil olunur. Hərbi qulluqçular isti geyim formaları, yataq dəstləri, keyfiyyətli ərzaqla da təmin edilir. Dağlıq ərazidəki hərbi hissələrin şəxsi heyəti normalara uyğun olaraq yüksək kalorili əlavə ərzaq payı ilə təmin olunur. Bununla yanaşı ambarlarda kifayət qədər ehtiyatlar da varımızdır. Birinci vitse prezidentimiz başda olmaqla Azərbaycan ordusuna dəstək olan hamıya Müdafiə Nazirliyinin rəhbərliyi bir daha öz təşəkkürünü bildirir. Birinci vitse prezident Mehriban Əliyevanın təşəbbüsü ilə azad olunan ərazilərdəki hərbi hissələrə ərzaq yardımının çatdırılması davam etdirilir. Müharibə dövründə olduğu kimi bu təşəbbüsə ayrı-ayrı təşkilatlar və şirkətlər də qoşulur. Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov sonda hərbi qulluqçuların valideynləri və yaxınlarına müraciət etdi. Bildirdi ki, onları narahat edən məsələlərlə bağlı müraciətlərini sosial şəbəkələr üzərindən deyil, problemin daha operativ şəkildə həll olunması üçün Nazirliyin 24 saat ərzində fasiləsiz fəaliyyət göstərən 912 qaynar xəttinə, həmçinin 012 538 6131, 012 404 76 34 nömrəli telefonlara zəng edərək məlumat verə bilərlər.